Abşeronda yıxılarak öldüyü deyilən şəxsin qəsdən qətllə yetirildiyi məlum olub. Avqustun 17-sində Abşeran rayonunun Masazır qəsəbəsi ərazisində 1979-cu il təvəllüdlü Ruslan Məmmədovun yıxılması nəticəsində aldığı xəsarətlərdən ölməsi barədə məlumat daxil olub. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə yaydığı məlumata görə Prokurorluq və polis əməkdaşları tərəfindən isti izlərlə həyata keçirilən kompleks istintaq əməliyyat tədbirləri nəticəsində 1989-cu il təvəllüdlü Yakuşev Stanislavun aralarında yaranmış mübahisə zamanı Ruslan Məmmədova qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Abşeran rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni Qəsdən adam öldürmə maddəsi ilə istintaq edilən cinayət işi üzrə Stanislav Yakuşev şübhəli şəxs qismində tutulub. İbtidai istintaq davam etdirilir.